Türkiye ordusu İraqın şimalında keçirdiyi əməliyyat çərçivəsində PKK terror təşkilatına məxsus mövqeləri məhv edib. Ötən gün hərbi helikopterlərin Həftanin bölgəsində terror təşkilatına məxsus hədəfləri bombalamasından sonra bölgəyə hava və qurudan komanda birlikləri daxil olub. Türkiyə Müdafiə Nazirliyi hücumlarla bağlı yaydığı bəyanatda qeyd edib ki, sözü gedən bölgədə helikopterlərin hücumundan sonra komanda birlikləri müəyyən edilmiş hədəfləri məhv etmək üçün əməliyyatları davam etdirirlər. Bəyanatda əməliyyatın beynəlxalq hüquq çərçivəsində qanuni müdafiə haqqı olaraq terrorçuların Barış Pınar əməliyyatı bölgəsində yerləşən hərbi bazaya qarşı hücumlarının qarşısını almaq üçün həyata keçirildiyi vurğulanır. Hələlik zərərsizləşdirilən terrorçuların sayı ilə bağlı məlumat verilmir.